Vasif Maksudov 1985-ci ildə anadan olub, orta təhsil alıb, hərbi xidmətdə də olub. Daha sonra texnikumda aşbazlığı öyrənsə də müxtəlif sahələrdə işləyib. Bir sözlə, 2013-cü ildə baş vermiş faciəli hadisəyə kimi həyatının adi günlərini yaşayıb. Maksudov Vasif, Vahid oğlu, 1985-9 il azadlıqda məhrum olmuş. Pasoka Girov qəsəbəsində böyüyüb başa çatıb, orta məktəbi qutarmışam orada. Hadisə baş verən gün Vasif evə içkili vəziyyətdə gəlib. Elə faciə də bundan sonra baş verib. Çünki həmin vaxt qardaşı Asif də həmişə olduğu kimi yenə də sərxoş vəziyyətdə olub. Gəldim evə, qardaşım içib yatmışdı. Keçdim otağa, telefonda başladım qulaq asmağa telefonla. Qardaşım qayıtdı ki, imkan verir yatağda. Mən də eşitmədim, o biri otaqdan ortancıl qardaşım gəldi, qayıtdı ki, qoymursan yatmağa, belə elə söydü. Sonra əli ilə vurdu, durdum getdim kuxnaya. Kuxnaya getdim, bu da arxamca gəldi. Gördüm bu gəlir, stol üstündə bıçağı gördüm. Bıçağı götürəndə qorxudum da bunu da, dedim gəlməsin. Getdim, girdim otağıma. Otağıma girəndə bu da arxamca gəldi. İki tutdu onu arxadan. Da deyir, davaşmayın, eləməyin. İkini vurdu qarnına. Qayıtdım ki, gəlmə də. Dedim, Asif gəlmə. Piyansan. Dedim, nəhlə şeytan o da. Yoluna qoyarıq. Səhər durub, söhbət edəyərik. Dedi, yox. Ya sən ölməlisən, ya mən ölməliyəm. Bezdiribsən. Gördüm, gəlir üstümə, pısağı attım. Belə qabağa ki, ara saxlasın da məsafə. Bu da üstümə gələn. Üstümə gələn düşdü ürəyinə. Pısağı. Üstünə düşdü, sonra çəkdim. Evdəkilər girdi, mama girdi. Bu da belə tutmuşdu ürəyin. Və əlin çəkdi, başladı qan getməyə. Qardaşını qan apardığını görən Vasif özünü itirsə də, həkim qonşularını köməyə çağırır. Onun həyatını xilas eləməyə çalışır. Amma onun və həkimlərin səyi müsbət nəticə vermir. Çıxartdı koridora, orada koridorda uzandı. Sonra qalxdım, kömək çağırımda qonşular var, bizdə həkimlər. Qalxdım, çağırdım, düşdü içəri. Gələndə evə görüb keçinib qardaşım. Hadisə Vasifin qətlə yetirdiyi qardaşının 5 yaşlı oğlunun gözü qarşısında baş verir. Uşaq nə baş verdiyini anlamağa çalışsa da, Vasif onu sakitləşdirməyə çalışıb. Oğlu gəldi, oğlunu götürdüm, çəkdim böyük otağa. Başım qarışdı çox. Onu qoydum böyük otağına, böyük otağa. Sonra gəldim, başım itdim də. Vasif deyir ki, əslində qardaşı ilə münasibətləri yaxşı olub. Sadəcə qardaşı hər dəfə içkili olanda ailədə mübahisə yaradıb. Kiminləsə dava eləyirmiş, çox vaxtda sərxoş vəziyyətdə olurmuş. Hər halda bunu Vasif belə deyir. Bir gündən bir dava edirdim. Bir gün mənə, bir gün dədəmlə, bir gün qardaşımla, bir gün ailəsi ilə. Evə biraz belə olurdu ki, mən də gec gəlirdim evə. Güdürdüm, gözlərdim o yatsın, sonra gəlirdim evə. Ki, qarşılaşmayım da dava ilə.
Məndən nigaran qalma. Vasif o hadisənin necə və niyə baş verdiyini hələ də anlaya bilmir. Hər ikisi içkili vəziyyətdə olduqlarından qardaşlar arasında yaranan mübahisə ölümlə nəticələndi. Amma Vasif indinin özündə belə bu hadisənin baş verdiyinə inanmır. O qardaş haqqında xoş xatirələri də bizimlə bölüşüb bir dəfə hətta onu dənizdə batmaqdan xilas eləməyini də yada salır. Bu qayıtdı ki, gedək çimək. Dedim, mən yaxşı gedək. Getdik. Çatdıq biraz su biraz görü boy vermir də. Sonra gördüm ki, batır. Deyir, köməklə batıram. Də əlin çıxardıq, deyir, batıram. Mən də bildim zarafat edeyim. Qayıtdım ki, yaxşı da deyirəm, nə zarafat edirsən də, sən də. Sonra gördüm də oradan şeydir, bu batır. Oradan uşaqları səslədim, dedim, uşaqlar da oyundan gördü ki, gəldilər bunu çıxartdılar. Güneşin doğuşu yeni ümiddir. Yeniden bir yerde olmak, bir yerde gülmek həvəsidir. Belki de balacaların təbəssümündən başlayır dünyanın mehriban olaq çağırışı. Gözü yaşlı sədaqət ananın 8 ildir görə bilmədiyi qızı Aygün haqda dedikleri sizi göz yaşlarına qərq edəcək. 20 yaşında kızını verəndə bilmirdin ki, bax bu belə ailədir. Baldız. Eləyir ki, uşaqların üstünə uşaq olmasın. Qardaşı vermirdi. Mən dedim ölərəm. Qardaşlar çelişdir. Yesir adama. Dinim uşaqdır. Tək qalan. Oğlum balama qurban. Qızıl kimi balamı vermişəm. Allah məni öldürdü. Mən elədim. Mən. Daha ətraflı sabah saat 13:00-da çıxış yolu. Afət Rahil qızı ilə. Sevgi sənin yaşamaq ümidindir. Ümid isə heç vaxt ölmür. Bir oğullarını əbədi itirən, o birisini isə yalnız həbsxanada görən valideynləri indi bəlkə də həyatlarının ən ağır günlərini yaşayır. Onlar məhkum övladlarına ürək-dirək versələr də, Vasif nə illah eləyir, bu dörd divar arasında ürəyindən keçənləri onlara danışa bilmir. Evdəkilər gəlir adi, oturub söhbət edəndə danışa bilmirəm. Belə yad gəlir adama da, elə bir ki, yad gəlir, danışa bilmirəm. Söhbət edə bilmirəm çox. Elə, məsələn, oralar söhbət edir, deyirəm, hə, belədir, elədir. Anama demək istəyərdim ki, bağışlasınlar məni də. Çox peşmanım. Üzr istəyirəm. Ayaqlarını öpürəm anamı. Lə qayıtçı idi arxaya. Qardaşım sağ olsaydı, sarınardım boynuna. Vasif gənc yaşlarında aşbazlığı öyrənib. Aşbazlıq peşəsində çox şey öyrənsə də, bıçağı öz təyinatı üzrə işlətməyi yaxşı öyrənməyib. İndi buna görə çox peşmandı. Cəzası 9 il olsa da, o ömür boyu əzab çəkəcək və peşmançılıq hissləri ilə yaşayacaq. Amma bu hisslərin heç bir faydası olmayacaq. Çünki indiyə kimi heç kim son peşmançılığın fayda verdiyinin şahidi olmayıb.